Salam əziz izləyicilər, bugün sizə Tüncəla xanımı təqdim edəcəm. Tüncəla xanım bizə müraciət edəndə hər iki gözündə miopiya var idi, uzaq görmədən əziyyət çəkirdi. Dünən icra etdiyim ekzamer lazer əməliyyatından sonra bugün görməsi 100%-dir. Öz təəssüratlarını sizinlə paylaşır. Mən Tüncəla xanım, demək 34 yaşım var. Mən demək neçə illərdir uzaq görmədən əziyyət çəkirdim, miopiya idi məndə. Demək həm Instagramda, həm də neçə qohumlarım var, yəni onların sayəsində yəni Gülşən xanıma müraciət etdim, əlləri dərd görməsin, indi 100% yəni görürəm. Çox sağ olsun, var olsun.